Bir daha salam hörmətli tamaşaçılar. Növbəti tamaşamız Nikolay Vasilyeviç Gogolin evlənmə əsərindən komediya. Xoş izləmələr. Gəlibdir. Nə? Gəlib?
Başörtü yakalayıp hanımlar. Necesiz? İşler necedir? Adı neydi? He, Melania Hanım necedir? Onun adı Agafya Tih Hanım'ın adı. He, Agafya Tih Hanım'ın. Yəqin ki 40 yaşında qarmış bir kızdır, ha? Yox canım, qətiyyən düz demirsiniz. Hələ bir evlənin görək, məndən necə razı qalacaqsınız? Sən laf yalan deyirsən, Piyoklu İvanovna. Qocarmış atan qardaşım, yalan danışa vaxtın deyil, ilk yalan danışar. Yaxşı, bir danış görün, cehizi necədir, cehizi? Kəm bir qalsın da burada. Cehizi budur. Doğru, tarz doğru. Ah, bak genç kimi, yanakları kıpkırmızı lale kimi. Hele şirindeki dille danışmak mümkün değil. Lan, kıddenize kadar razı kalacaksınız. Dostunuza da diyeceksiniz, düşmanınıza da. Ay, sen sağ ol sen, Fiyatla İvanovna. Öyle danışsan, güve eşşer kızıdır. Eşşer kızı değilse de, üçüncü nöyde tacir kızıdır. Ama özü de, genel layıktı. Tacirlerden acılı gelir. Əsas divaryanın olsun. Bəli, qəlbə bir kadestdir. Bazar günləri ipək paltar giyəndə İsa haqqı par par parıldıyı evə bir kinya dünyadır. Yaxşı, bu qızdan ailəsi yoxdur. Daha necəsini istəyirsən ki? Hamısından yaxşısı budur. Güya ən yaxşısı budur. Bütün dünyanı gəzəsən, yenə belərsin tapa bilməzsən. Biraz küçülürsün. Atam kardeşim, bana rəhmin gelsin. Üç ayda gelip gedirim, hiçbir netice yoktu. Sen elə bilirsən evlenme. Stepan, çekmeleri buraya getir. Demek için bir şeydi. Ceydin ayağına çıktın, kurtardı. Yüz ölçüp bir biçmek lazımdı. Mənim ne var bu? Sen tüm bu. Siz olacak. Birazdan başın ağarır. Hiç evlenme için yaramayacaksın. Çok da ki yetinci dayacağını memursan. Elə azaklılar taparak ki hiç senin yüzüne de bakmarım. Oxumaqsız danışma. Oradan birden bir ağlayıcı atışı. Mənim başımda oxtuç var. Ama oxtuç. Orada da oxtuç. Sen neyendin? Ama. Oxtuç olmalıdır da. İndi ki yaşıyorsan demel olacak. Samir buna bak. Otur. O kızı beğenir, bu kızı beğenir. Hey. Al bakalım. Ay seni, sen burada ne? Yemedik kardeşim, ha? Hiç şey olmaz ki, kanunlar ne derler bizler? Elçer kanunlar ne derler? Arbahtı bir arbahtı olsa dergi aldı. Ay seni koca şuğul, bes buradan iyi. Ay seni koca şuğul, bes buradan iyi sen. Yoksa patkalıyorsun evlenmesini. Ne olsun ki, Allah'a şükür. Yox canım, axarım zalda, mənə bu barədə bir kəlmə söz deməyib, ha? Kələyə bax, xəlvət gəl aldı. Han axtüç, orada da axtüç. Görürəm axı mən. Han axtüç, oradadır. Dəndin biri dəli, neynisən sən? Bir yaxdı, zarafat edin. Bir nə zarafat olar? Az kalsın rekabeyim düşürdü. Gözçünü de kırdım. Ahı bu kim üfte değil İngiliz magazininden alınır. Yaxşı yaxşı. Ben sana bir ali cüzgü tapıp alarım. Ay tattın ha. Bura bak. Sen benimle öz dostundan gizlenirsin ha. Eşitim evlenmek istiyorsan. İsteyebilirim. Yalan sözü. İstemiyorsan. O koca kat var. Garip yokla her şey sübutudur. Hansı yuvarmış olduğunu hamı tanıyır. Ha de görüm kimdir.
Neçidir, necədir? Divarən qadı? Çınav qızıdır yoxsa tacirlərdən? Adı nədir? Ədə Gəfətik mi? Ədə Gəfətik mi ulan? Brandaxlist var. Yox, Kuperdiyəki. Kuperdiyəki ilə? Hə, gedər. Bu saat gedirik qızın yanına. Bu işi baxmaq olmaz. Görərsən, məsələ nə tez tutaracaq. Hey! Bir o kalmışdı, elə bu saat durub gedək. Axı, ne işin əzsin? Ne işin barırsan? Ged öz gözünlə bir qıza bax. Bir şey səhvələ. Sən uzanmışsan divanın üstündə. Bir də gəlir, geçəli bir arada. Sənin yanında uzanır. Əli ilə səni. Doğrusu, qardaş. Fikirləşəndə görürsən, qadınların nə gözəl əllər olur. Lap qardaş, süt kimi, alab bax. Danışdın da, yolların bir cəlləri bax. Onlar da qardaş. Doğrusu, mənim yanımda gözəl arvad oturanda çox xoşum gəlir. Hə, görürsəz? Artıq özünü də başa düşürsən. İşə başlamaq lazımdır. Bir baxmaq nə üçün? Sən ki, razısan. Mən təkcə onu dedim ki, evlə, mən pis ol. Bura bax. Mani olan nədir? Qəlbə orasıdır ki, bu vaxta qədər evli deyildir. Birdən bir evli olur. Bəli, bə, özünə bir bax. Deyirəm, indi bu saat sən nəsən axı? Heç nəyə lazım olmayan bildirər. Axı, nə üçün yaşayırsan? Bizə güzgəyə bax. Burada nə görürsən? Axmaq bir adamın sifətindən başqa heç bir şey. Amma evlənəndən sonra bir təsəvvür elə, sənin ətrafını uşaqlar bürüyəcək. İki, üç yox, altısı birdən. Özə sənə elə oxşayacaqlar ki, elə bir laf burnundan düşürlər. Sən indi təksən. Bəzifən də Allah bilir məni. Yedinci dərəcəli məmursan, ekspeditorsan, müdürsən, nəsən. Amma bircə təsəvvür elə. Sənin yanında balaca balaca, balaca balaca, balaca balaca, ekspeditor babaları, bu yana bu yana qaçacaq. Sən deyik kimi, eləyəcək sən, ölündə bundan dünyada yaxşı nə var? Axı, axı olur, yaman nadinci olur. Nadinci deyil. Məsələ orasındadır ki, hamısı sənə oxuyacaq. Doğrusu çox gülməli deyim, xırda bir də gəl, bir it küçüyü, bir də bir gəl, sən oxuyur. Hey! Necə gülməlidir? Əlbəttə gülməlidir. Hə, gedək? Gedək deyirsə, gedək də qədər. Nə durdalarmısın? Bura baxın, yapamış. Gəlsən, özün gedəsən. Bir yama almışdın. Axmaq, mən nə gedirəm? Evlənə anasımız, mənəm yoxsa sənsən? Doğrusu könlüm yox, sabah gitsə yaxşı. Sən də bir qancıda olsağı var. Bir saat deyilsən ki, hazırlaşıb sarandan sonra bir iki lazımdır. Axı bir görün bunun aşağı qonuz deyil, sana aşağı deyilsən, bəsləsən. Niyə söz-söysən? Nə haqqla? Özünü neyləmişəm? Axmağım bir anda, mənim bir yerimdəki bası sənimdir. Qaş edirəm, bir zədə görün nə yoxşuyursan. Bunların ləkəri bir ləkəri. Bir söz demə yərdim o qayıb. Axmaq sən, axmaq. Yaxşı, yaxşı, nə səsini başına atmışsan? Gedirəm. Gedirəm, əlbəttə gedəcəksən. Axmaq. Elə qəribə adamdır ki, onunla iş dostluq eləmək mümkün deyil. Birdən-birə söyməyə başlayır. Adamla rəftar eləməyin qaydasını bilmir. Daha qısa, indi artıq söyləyəm. Thank you.
bəyliyi göstərir. Tacirin sərəfatçıl olmağına çox var. Ey, qafetçi xınımın. Rəhmətli yapan sağ olsaydı, sən elə deməzdi. Vaxt olurdu ki, yumruğunu stola çırpıp, çığırardı. Tacir olmadan utanan adamlara, deyərdi. Heç tüpürmək də istəmirəm mən, deyərdi. Qızımı heç balkonnik elə vermərəm, deyərdi. Qoy başqaları öz qızlarını versinlər, deyərdi. Oğlumu isə heç qulluğa da qoymayacam, deyərdi. Məyər, tacir də başqaları kimi çara qulluq eləmir, əlini stolu elə çırpardı ki. Əli də vedrə boyda. Düzünü desəm, anam da yox çərəfdir, yoxsa elə çox yaşayardı. İstəyirsən ki, mən onu kimi alıb bu gerisin, hərə gedir? Yox, mən heç vaxt acirə hərə getməyəcəm. Axı, Aleksandr Dmitriviç eləsi deyil. Boylu, buxunlu, yarlı, yaraşıqlı. İstəmirəm, istəmirəm. Həm onun saqqalı var. Yediyi koreylər, saqqalına baxacaq. Kişinin saqqalı olar da. Bəs saqqalsız dvarənini hardan tapar? Küçəyə tökülməyib ki. Fiyokla İvanovna tapar. Həm o mənə söz verib ki, axtarıb ən yaxşısını tapacaq. O tapsaydı, özünə çoxdan tapardı. Gözümün işığı, o ki yalancıydı. Yanılırsınız, Arina Pan. Fiyokla İvanovna. Gəl, keç otur, danış görək var. Var, var, gəl bir əvvəl cəhəfəsində. Gəl. Bilirsən necə adaqlılar tapmışam. Dünya durduqca elələr olmayıb və olmayacaq. Dərzləri elə bugün gələcək. Mən qəsdən qalaqcadan gəldim ki, xəbər verim. Elə bugün? Yoxlu İvanovna, əzizim, axı mən qorxuram. Bibi, bibi, bibi. Bibi? Kömək elə. Bibi. Çünki çoğalı. Anamlacım, bu çox sadə bir işdir. Gəlib baxacaqlar, bəs salam. Bəyənməsən, çıxıb gedəcəklər. Bəs neçə nəfər bilər? 4 nəfərə qədər var. 4? Gedim özümə fikir verim. Anamlacım, niyə belə rüktün? Seçmək daha yaxşıdır. Xoşuna biri gəlməz, o biri gələr. Dəyirsən, hə? Bəs necə bilər, divaryandılar? Hamısı divaryandı. Belələri heç olmuyor. Danış görək, necədirlər? Hamısı yaxşıdır, sərgəli, gözlər. Birincisi, Baltazar, Baltazaroviç, Jevakin! Yok, o cümler menazi adamlar ne dese ben hoşuma geldi. Bilmiyorum, beğenmiyorum. Sen gözler, onu
Alış. Thank you.
tacirler. Yaman dava bu da. 95. yılda bizim donanma sicili davanda ben hele miçman olan vaxt bu mağdu alıp özüme mindirtirmişim. 801. yılda Pavel Petrovic'in vaxtında beni leytinant elədiler. O vaxtın mağdu hele tezeydi. 814. yılda dünya kilisiyasına çıktım. Budur. 815. yılda ise hep dedim olma. Onu özü geyinirəm. Hep dedim. Siz de sen CJ'ler dediniz. Nece yerdi, yakşı yerdi mi? Güzel yerdi. Biz orada 34 gün kaldık. Menzil. Menzilin bakışı. Garipe dağlar, ağaçlar, her yerde İtalyan kızlar yerli etmek için üçüm adam tutup. Best. Nece istiyorum. Güzel bilgiler de var mı? Özel bilgiler var. O kadar bilgiler ki bizde yalnız grafinyalar o cümle olabilir. Bazen yolda gelirsen, çıkış leytenantı, kurasını çiş kızıldan. Herhal buğday gözeller de, olan evlerin kabağında balkon olur. Damları döşeme kimi tutmayız. Bazen de bizi bakırsan, bir gözler oturur. Elbette, fark olmamak için böyle değilsin. O da evvelinde böyle değil. Burasında tahta, orasında bafta. Cürbecür kadın sıraları gerez ele lezzetlidir ki. Ben bile görürüm ki, gürbet yerinin hayatı çok meraklıdır. Dünya görmüş adamı tanışlamak çok hoşuma gelir. İcazı verin öğrenim. Kimle tanışmak şerhinden ayrı olacağım. Şu bak istiyemeye çıkmış neyden icazı veremedin de ben sonuçta kimle tanışmak şerhinden ayrı olacağım. Eksekutor vazifesinde Ivan Pavlovich Yeşnitsa. Şadol. Ben de. Hoş geldin anam bacım. Hoş geldin kanım. Hoş geldin yatım kardeşim. Sen özünü toplutma bir yaktan çıkarma. Ayrı şeyin için olmaz. Sizi çapmışsın. Burada da çok adam var. Yoksa bunlar da adaklılardı. Bu ne demek? Bu kavgaları haradayız. Bunların hiçbirisi kavgadır. Hamısını almış adamlardı. Kulaklarım diyeceğim kulaklardı. Hamısını tapa kıcırık, bir nasıl kırın. Diyene bak. Tavın getirmedi. Meğer sen işler batırsınlar. Hamısını sizler de şiit ben. He, şimdi bu gayga kız değil. Bu otak yakın onun yatak otağının kapısıdır. Utanmaz, sana dediler ki ona geyinir. Geyinir. Sen bak, hadi bak. Bir şey ağarı, bilmirəm. Ya balışdı ya qız. Kimse gəl. Elan üstünde. Elan yok. Bizi bu cür şerefler görmenizin sebebi nedir? Gazetten öğrendim ki... Aslında kötü değilim ama neyse. Neyse. Gazetten öğrendim ki... ...tahta olduğu saçında şer yapmamışsınız. Hükümet idaresinde... ...ekzekütör işlediğim için... Tahtanın ne tür, ne kadar ve ne vakta hasıl edebileceğinizi öğrenmeye geldim. Heykel, tahta, odun, satmak gibi ne değilim. Ama gelişinizde çok sağlık. Familyanız nedir? Ekzekütör vazifesinde Ivan Pavlovich Yeşnitsa. He, başa düştüm. Acizane rica ediyorum. Eyleşin. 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 Gazetlerde de hesabı anlayacağım. Gördüğünüz bir gözler havada yan görümden bakarım. Familyanız nedir? Baytatarım, baytatarım. Rüşen vakit. Çinçin. Yakın konuş olduğumuzu. Aa, bu kabahda, karşıdaki evde, tacir ağabey.
misiniz? Yok. Hey, şey. Yerini tanımadınız? Hayır. Hı. Siz de ben tanımışsınız? Ben öyle gelir ki ben sizi hiçbir yerde görmemişim. Yakşı yakşı bakın. Sizleri bir yerde görmemiş olmaz. Bir üçgünlerin evinde. Meğer siz bilmirsiniz onların başına ne gelir. Necə bilmirəm. Ərə gedir. Yox, ərə getsə bundan yaxşıydı. Qıçını sındırır. Qıçını sındırır? Vay, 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 vay. Çox da yaman sındırır. Qız uşağı gecənin gec vaxtı qazanaqla evə qayıdırmış. Sürücü də keyfliymiş. Qazanaqı çevirib qızı yıxıb. Deyirəm axı. Yenə bir şey yadıma gəlir. Ya ərə gedib. Ya qışını sındırır. Familiyanız nədir? Necə bəyər? Yadınızda deyil. İlyas onun hiç kaşkarı yok. Bizimki qohumu. Arvadım mənə həmişə danışır ki. İcazə verin, icazə verin. Mən sizi tanış edeyim. İvan Kuzmiç Patkalyosin. Dərəcəli məhmudur, ekspertin işini, gençləri tək başını görür. Familiyası nədir? Patkalyosin, İvan Kuzmiç Patkalyosin. Direktörün adı var, bütün işləri tək başına görür. İvan Kuzmiç Patkalyosin. Başa düşdüm, başa düşdüm. Başa düşdüm, acizane rica edirəm, əyləşin. Bu gün ama laf qəribədir. Bir daha yaşayacağım. İndi deyəsən keçdi. Düz deyil. Hə, doğrudan da hava hiçbir şeye benzemir. Gah yağışlı olur, gah aydın olur. Hiç adamın hoşuna da gelmiş. Sicilya da biz eskiden anlayalım. Hamsından da pisi. Belə o evdə tək oturmaqdır. Düz deyil, xanım. Hə, doğrudan da seçmək çox çətindir. Çətindir, həqiqətən çox çətindir. Lap ölümdür, ölüm. Necə, lap əzabdır. Adam lap yaşamaqla pişman olur. Allah etkəsi göstərməsin. Xanım, məsələ belə həll olmayacaq. Məsələni sözü həll edin. Siz özünüzə ürək dostu axtarmaq istəsəniz. Kimi seçərsiniz? Sizə pullu kişidir, qarınlı kişi. Pullu kişi lazımdır. Məsələn, eksekutor. Hanım, siz dəniz fırtınalarından xəbərdar olan bir adamın əriniz olmasını istər? Yox, yox, məncə əri olan olmalı ki, departamentin işlərini tək başına idarə edir. Qabaqcan təyin etmək nəyə lazımdır ki? Piyada koşullarında kıymet dediğine bakmayarak yüksek cemiyetin kıymetini bile ağzıma taşını yalaya gidi darmak istiyorsun ki. Hanım! Meseleni siz özünüz halleyin. Size eksekütör lazımdır. Ben de Doğrusu görmüş, hoşuma gəlir. Heç səhvi var, bəs özünə anlaşdın ki, yaxşıdır.
Bilirsen, nesin ben diyen değil, burun uzundu, Fransızca da bilir. Doğru değiller, atmak özden düşmem. Özgeye ne şu dostlar? Onlar gelsin yine danışır, bakçı. Seni kaçırsınlar, ben özüm de senden. Çünkü kayda belerdi, akmal. Neyse arkadaşlar, kız nece kızdı? Sen bir o gözlere bak, gözlüğün. Ne diyeyim, ne diyeyim? Gözler, nefes alın, adamla söhbet edeyim. Yazmıyor. Kardeş, niye senin kızı yine yakışı göründüğü? Elbette yakışı. Şimdi çakamı geçti, size gelin kızın yanına. Meseleni kurtarak. Yoo, ben ne işlemem? Ah, sen onlara ne bakırsan? Buna bak, yoksa rekabetten korkursan. Eldiven, o. Mene bile bu lazımydı. Gitti! Gördüğünüz Allah ben nasıl yaparım? Ben sizi huzurunuza getirmişim. Ben bu cüda aşık olmuş adamı hele görmemişim. Kardeşler çok iyi sorun. Hanım, bu çok utancı. Hadi bitir beni buna. Kaldır. Hadi bitir beni buna. Siz yakışsınız. Siz onunla açık danışmaya çalışın. Biraz kaşınızı oynadın, gözünüzü sildirin. Bu melunu o saat atasını yandırarsınız. Ha. Ben sizi güzel bir cemiyette taş koyayım gelirim. Ben bir dergelden sizin yemeğe bakarım. Mehmet'e baş çekip gelirim. Şok. Şok. Ha, ben sen tanıştığına gezirik.
necə olacaq o da bilmir. Hə, arzu edirik ki, yaxşı olsun. Siz xanım, siz hansı çiçəyi soxsamışsınız? Ətri çox olan çiçəyi, qərənfili. Qadınları çiçəyi çox gələk. Qərənfili. Hə, doğrudan da xoşa gələn məşuliyyət. Siz artıq istəyirsinizsə, gedin, gedin. Bəli, bəlkə danışırıq. Necə ola bilər axı? Əksinə, mən sizə çox təşəkkür edirəm ki, mənlə bu cür gözəl vaxt keçirdiniz. Ay! Ürəyini açıb danışdın? Ayda. Qardaş, bir dənə qaldı, onu deyəm mənə. Bəs bu yarım saatdə siz nədən danışmışsınız? Nə boş boğazlıq eləmişsiniz? Biz hər şey barəsində danışdıq. Bir saatdan sonra kilsə, kəbin kəsdirməyə getmək lazımdır. Kilsə, kəbin? Nə kəbini? Dəlisən sən? Niyə edəm, yox. Mən gəlim, çıxarım. Sizə bir məsələni izah edeyim. Amma əvvəlcədən bilmək istəyirəm, mənim bu sözüm sizə qəribə görünməyəcək. Nədir ki? Yox xanım, bu başdan deyil. Doğrudan bu sözüm sizə qəribə görünməyəcək. Nə olduğunu bilmirəm. Lakin etiraf edin, doğrudan bu sözüm sizə qəribə görünməyəcək. Necə qəribə görünə bilər axı? Siz nə desəz xoşdur. Yenə də mənim üçün də şübhə. Bilmirəm, mən deyilə belə şükürəm. Bu nə axmaqlıqdır? Bu nə axmaqlıqdır? Tamam, o sizdən soruşur ki, siz onu xoşbaxtəli məyralısınız. Bu Allah, mən də sizə xoşbaxtəli məyralısınız. Mən onu xoşbaxt eləyəcəyimi heç vaxt düşünə bilməzdim, amma bundan belə razıyam. Təbii, təbii. Razılıqla təqdir edirəm. Belə bir işdir ki, belə bir vəzifədir ki. Mən sənə sonra izah edirəm, bunun necə bir vəzif olduğudur. Eyvah qızmik, sən öz nişanlı, sən bunu etməlisən, sən bunu eləməlisən. İcazı verin xanım, qoy sizi öpsün. Sizə gediblər. Siz toy paltarınız hazırdır. Mən bilirəm. Hə, mən artıq gedim giyinim. Başa düşürdü. Anlamırdım, hiçbir şey anlamırdım. Mən su boyu dövrüm necə keçib? Yaşayırdım, xidmət edirdim, departamentə gedirdim, nahar eləyirdim, yatırdım, dururdum. Qərəz həyatda ən boş və adi bir adam idim. Evlənməyən bir adamın nə qədər haqqı olduğunu mən yalnız indi başa düşürəm. Əgər mən bir yerdə parça olsaydım, dərhal göstəriş verərdim ki, hamı evlənsin, hamı! Hamı evlənsin! Bir nəfər belə subay adam qalmasın! Amma
Ama ne deyirsən de, her halde biraz dəhşətlidir. Labirintin özünde belə geriye dönüş yoxdur. Bir dəqiqədən sonra kəbin kəsilir və salam. Orada karitada her şey hazırdır. Yer doğrudan çıkmıyor. Elbette olmaz. Orada o kadar adamlar var demezler mi ona gidirsen? Kapı açık. Pencere. Pencere açıktı. Pencerede nece? Olmaz. Hem liyakatsizliğinden döndürdüm. O kadardır değil. Olmaz. Hiç başımda şilyapa da yoktu. Şilyapasız. Ne düşünürsen? Bize gülmek istiyordun. Ya!
Yani